Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Bugün Xırdalanda yeni bir çatallığımız satışa çıxıb. Münasib qiymətə satılır bu çatallıq. Bura həmin evin həyətidir. Belə bir həyəti var evin. Ev kürsülü evdir. Burada yerləşir evin mətbəxi. Hal-hazırda evdə təmin işləri ikimlaşma üzrədir. 500 gün işi qalır. Polun lapı qalır və evin qapıları. O da tam təmin olmasa fərqli veriləcək. Evin qonaq otağıdır. Burayı evin ikinci otağıdır. Burada üçüncü otaq. Qiyməti 30.000 manatdır, real hazırda indirim olacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.